Azərbaycan Sahibkarlar Konfederasiyasının və Kaspiyan Enerji Klubun Sumqayıt şöbəsinin rəhbəri, Qartal tikinti firmasının direktoru Şahin Məmmədov, Sumqayıt şəhərində yaşayan 2-ci Qarabağ müharibəsi qazilərindən 8 nəfərini Qartal tikinti firmasının ofisinə dəvət edib, görüş keçirib. Bildirilib ki, Qartal tikinti firması 44 günlük vətən müharibəsi zamanı və ondan sonraki dövrdə orduya dəstək verib. Firmaya məxsus 2 ədəd pikap maşınını və 1 ədəd avtobusunu müharibənin ilk günlərindən könüllü olaraq orduya göndərib. 1 ədəd pikap maşınının vaxtını uzadaraq 6 ay müddətinə Laçın rayonunun Ərdəşəvi kəndində dislokasiya olunmuş hərbi hissədə qalması üçün müvafiq qurumlara müraciət edib. Şahin Məmmədov bu yaxınlarda Laçın rayonunun Pircahan, Seyidlər, Alqulu, Ərdəşəvi kəndlərində olub. Orada xidmət edən hərbiçilərə ərzaq yardımı aparıb. Bu günlərdə Sumqayıt şəhəri Hacı Zeynalabdin qəsəbəsində şəhid ailəsinin evinin uçmuş taxta hasarının daş hasarla əvəz edilməsi üçün tikinti materialları göndərib və yeni daş hasarın tikintisini təmin edib. Tədbirdə çıxış edən Sumqayıt şəhər İcra Hakimiyyəti başçısı aparatının vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Tərlan Hacızadə və qazilər 44 günlük vətən müharibəsində ordumuzun göstərdiyi şücaətlərdən danışıb. Tədbir zamanı 2-ci Qarabağ qazilərinə hədiyyələr təqdim edilib və onların problemləri öyrənilib. Vətən müharibəsində göstərdikləri şücaətə görə onlara Sumqayıt sahibkarları adından təşəkkür edilib. Tədbirdə Qartal tikinti firmasının prezentasiyasına baxılıb. Bildirək ki, Qartal tikinti firması tərəfindən bu tip aksiyalar gələcəkdə də davam etdiriləcək. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.